ki, böyük səbəblər də sosial, az təyinatlı ailələr, ondan sonra maaşların kiçik olması, işsizliyin ölkədə böyük olması, çox-çox səbəblər. Uşaq pullarının verilməməsi, dövlətin, ailənin, qadının və ailənin dünyaya gələn körpəsinin arxasında bir baba kimi dayanmaması. Bunlar hamısı ciddi şərtlərdir. Ona görə boşanmaların sayı artır və mən düşünürəm ki, hələ bir müddət də arta-arta gedəcək. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Bugünkü qonağım isə yazıçı, publisist, hörmətli Mehriban Vəzirdir. Mehriban xanım, xoş gördük sizi. Xoş gördük Şamil bəy. Təşəkkür edirəm. Eyni zamanda xoş gördük onun üçün, Kanal 13-ün izləyiciləri, dinləyiciləri, sevərləri və əməyini çəkib bu yerə qədər yürüdənləri sizlər. Var olasınız Mehriban xanım. Mehriban xanım, bugün sizinlə Azərbaycan insanının son vaxtlar mənəvi dəyərlərə sadiqliyi, əxlaq, mənəviyyət məsələləri ilə bağlı məsələlərə toxunmaq istərdim. Bilirsiniz ki, Azərbaycan insanı dəyərlərimizə, xüsusilə ailə dəyərlərinə önəmi bir xeyli dərəcədə aşağı düşüb. Sizin baxış bucağınızdan bu məsələyə bir münasibətinizi bildirmənizi istərdik, xahiş edərdim ki, bir yazıçı, publisist kimi bugün bu dəyərlərimizə Azərbaycan insanı nə dərəcədə sadiqdir, nə dərəcədə önəm verir? Maraqlı sualdır. Bu suala görə təşəkkür edirəm. Amma bizim bir yanlış ölçümüz var, bilirsiniz Şamo bəy. Biz Azərbaycan, ümumiyyətlə onu deyim ki, Azərbaycan toplumu, Azərbaycan xalqı, Azərbaycan türkü, ümumiyyətlə Qafqaz türkü bütövlükdə götürəndə dəyərlərə önəm verən əxlaqlı bir cəmiyyətdir və bu dəyərlər bugünə qədər də davam edir. Amma biz Azərbaycan toplumunu, bugünkü Azərbaycan əhalisini, Qafqaz türklərini biz 100 il əvvəlki şərtlərlə ölçə bilmərik. 100 il əvvəlki şərtlərlə ölçsək, biz getsək 19-cu əsrə, nə bilim 15-ci əsrə, orta çağlara, əlbəttə deyəcəklər, ay haray, mənəviyyat əldən getdi, əxlaq əldən getdi. Bu düzgün ölçü olmaz. Ölçü bilirsiniz nə ilə götürülməlidir? Dünyanın bugünkü xalqları ilə, bugünkü göstəricilərlə. Məsələn, Gürcüstan əhalisi, qonşuda Ermənistan əhalisi, ondan sonra Ukraynada Avropa xalqları, Amerika xalqları, Afrika xalqları, yəni bizim yaxın, eləcə də türk toplumları olan Türkiyə və digər türk dövlətləri, Orta Asiya xalqları. Biz ölçüləri ancaq bunlarla götürə bilərik və özümüzü onlarla müqayisə edə bilərik. Əlbəttə, o dediyim uzaqdan baxsaq, 20-ci əsrindən, 19-cu əsrindən, 19-cu əsr orta çağlarından baxsaq, doğrudan da ay haray qeyrət əldən getdi məsələsidir. Amma bugünkü və düzgün ölçüdə bu ölçü olar. Bugünkü ilə deyir ki, atamla atandan danışma, özümdən özündən danış. Bugünkü ölçülərdən götürsək, Azərbaycanda vəziyyət yaxşıdır. Azərbaycanda ailə dəyərləri də çox yüksəkdir. Ondan sonra cəmiyyətin, toplumun əxlaqı, toplumun mənəviyyatı çox yüksəkdir. Toplumun ruhu çox sağlamdır və bugün bu 44 günlük Qarabağ müharibəsində də göründü və qeyri-adi dərəcədə möhtəşəmdir. Amma qüsurlarımız da təbii ki, var. Və uzmanlar, eləcə də ictimaiyyətçilər, eləcə də siyasətçilər bu qüsurlar haqqında, bu çatışmazlıqlar haqqında ucadan danışmalıdırlar. Bunu ictimaiyyətin diqqətinə çatdırmalıdırlar. Bunu fərdlərin, düşünən insanların və eyni zamanda hakimiyyətin diqqətinə çatdırmalıdırlar ki, tədbirlər görülsün. Sualınıza bu şəkildə cavab verdim. Ümumi bir şəkildə, amma istəsəz gerisini xırdalaya bilərik. Mehriban xanım, qonşu ölkələrlə müqayisədə dəyərlərimizin normal səviyyədə qorunduğunu qeyd etdiniz. Ancaq bilirsiniz ki, bu günlərdə daha doğrusu ötən ay İmişli rayonunda belə bir hadisə baş vermişdi ki, mətbuatda gedən məlumata görə, üzr istəyirəm sizdən, atalığı qız uşağına sataşmışdı, o uşaq hamilə qalmışdı.
Bakın, bu halda değerlerimizin yüksek seviyede olmasından danışmak olar mı? Aynı zamanda size bir fakt diyeyim, diğer ikinci bir fakt ki bu da sosyal şebekede aynı zamanda bu materyalla kanalın üstte yayınlanıp demeli Dört Yol Bir Kəsəbəsində yaşadığını qeyd edən Vəli və Xəyalə Bahadır qızı adlı bir qadının şikayəti getmişdi kanalın üstte. Açığı bu şikayəti həyəcansız dinləmək olmur. Qadının dediklərinə görə o həmin ərazinin sahə rəisindən evlənmək məqsədi ilə münasibəti olub. Ancaq yenə də üzr istəyirəm sizdən, həmin sahə rəisi qadının dediklərinə görə ona dərman içirib, onu zorlayıb. Qadın həmin çıxışında dizini yerə qoymuşdu. Nazirə, nazirim deyə yalvarırdı ki, məni bu adamdan xilas edin, kömək edin mənə, məni təhdid edib, bu adam məni aldatdı, məndən evlənmədi. Baxın, bu cür cəmiyyətdə naqisliklər var. Atalığın qızına tutaq ki, o cür təcavüz mətbuatda gedən məlumatları qeyd edirəm. Eyni zamanda bu cür sahə rəisinin hansısa bir xanıma bir təcavüzü. Biz necə bu faktlarla başa çıxmalıyıq? Necə bu hallarla mübarizə aparmalıyıq? Bilirsiniz, ilk növbədə onu deyim ki, bu atanın, atalığın bu övlada, uşağa olan münasibəti çox pis bir haldır. Çox aşağılıq bir haldır. Yəni, adı olmayan bir haldır. Amma bu, belə bir hadisənin baş verməsi bir yox. Və hətta çox olur. Çox olur belə şeylər. Çoxdur, bəli. Mən indi müəyyən mətbuatda gedən məqamları qeyd etdim. Mətbuatda gedən bilirik, getməyəni bilmirik və saysız hesabsız bu cür evlərdə nələr baş verir, hadisələr var ki, biz bilmirik. Və dünya var olandan belə hadisələr olub. Dünya var olandan. Bu yenilik deyil. Həmişə olub. Cəmiyyətin, bizim cəmiyyətin, ümumiyyətlə bütün toplumların əxlaqı, o zaman əxlaqı dəyərləri heç olur ki, o zaman ki, bu hadisələrə deyirlər ki, nə olar, olub olub da, nə olub, olsun da, onda o deməkdir ki, toplumun əxlaqı sıfırlanıb. Amma baxın görün, bizim toplum necə reaksiya verir? Toplum da reaksiya verir, qəzəb bildirir, ictimaiyyətçilər qəzəbini bildirir, polis bu adamlarla məşğul olur, prokurorluq bu adamlarla məşğul olur. Yəni, həm qanunlar bu işin əleyhinədir, həm ictimai şuur, ictimai fəaliyyət fəallar, və hər kəs, eşidən hər kəs qəzəb yağdırır. Bu o deməkdir ki, toplumun əxlaqı yerindədir. Toplum bu işi onaylasaydı, toplum əgər desəydi ki, hə, əşi, nə olub, eybi yox olub, dediyim kimi. Onda deyərdi ki, hə, biz əxlaqı dəyərlərimizi itirmişik. Ona görə də belə hadisələrin ictimai əxlaqa və ümumiyyətlə toplumun əxlaqına dəxli yoxdur. Təbii ki, mən sizə söhbətimin əvvəlində onu dedim ki, 100 il əvvəlki mənəviyyat deməyim, 100 ilə əvvəlki əxlaq şuuru, əxlaqa baxış, bugünkü əxlaqa baxışla bütün toplumlarda eyni deyil. Amerikalıda da deyil, İngilizdə də eyni deyil. Amma dünyanın bir qaydası var. İstər İngiliz olsun, istər Amerikalı, istər Vietnamlı, istər nə bilim, kim olur olsun, atalıq, qızla belə davranıbsa, övladlığı ilə belə davranıbsa və yaxud da övladlığı olmasın, hər hansı bir uşaqla toplum buna qəzəblə yanaşır. İngilisi də buna qəzəblə nifrətini bildirir. Nə bilim, fransızı da ən azad və əxlaqi cəhətdən ən rahat, azad deyim də, xalqları nəzərdə tuturam. Və biz də, türklər də, biz ona görə də düşünürəm ki, bu göstəricilər toplumun əxlaqına aid deyil. Bu istisnai göstəricilərdir və ictimaiyyət buna qəzəblənir, bunu qınayır, bunu bəyənmir, bunu məqbul saymır, hətta dəhşətə gəlir. Demək, bunu bu ölçüləri götürsək, biraz rahatlaya bilirik. Məsələn, bu dediyiniz, o biri məsələdə, o sahə rəisinin bir qadınla davranışında. Zatən dünya var olandan, ictimaiyyət bu qadın-kişi məsələsi var olandan, hər yerdə bu cür davranan kişilər və qadınlar olub. Hər yerdə belə qurban, mağdur qadınlar olub. Həmişə olub, həmişə var, həmişə olacaq. Dünyanın bütün xalqlarında var. Amma dediyim kimi,
toplum buna etiraz edir. Ve bu kadın da dizini yere koyup nazire müracaat edirse, demek o nazire bir etimadı var. Ve ben çok eminim ki her hansı bir nazir, ister bu Daxili İşlər Naziri olsun, ister Mədəniyyət Naziri olsun, her hansı nazir ve bu baş veren bu hadiselere belə yaxşı olub deyə bilməz. Mümkün deyil. Heç vaxt deməz. Onun nə əxlaqı buna yol verər, nə ondan sonra necə deyim, görevi, məsuliyyəti buna yol verər. Mütləq o adam cəzasını tapacaq. Və toplum da buna sərt etiraz edir. Bu şeylər, mənim bilirsiniz, Şamo Bey, beni biraz ne rahatlayır. Toplumun belə bu şeylərlə, belə hadisələrlə, belə cinayətlərlə barışmaz olması. Əgər toplum bu cinayətlərə, bu əxlaqsızlara qarşı barışmazdısa, demək dəyərlərimiz hələ yerindədir. Amma mənə elə gəlir ki, bu cür hadisələr çoxluq təşkil edir. Eyni zamanda kişilərin qadınlara işgəncələri, qətl hadisələri də mətbuatda tez-tez yayılır. Bu hadisələrin artması da bir mənə elə gəlir narahat verici məqamdır. Çünki bundan narahat olmasaq, cəmiyyət olaraq bunu ictimailəşdirməsək daha da qarşısı alınmaz ola bilər. Çok haqlısınız ve elə o ümit verici, yani benim memnunluk duyduğum, işin memnunluk duyduğum tarafı da budur ki mətbuat buna karşı gazabını bildirir, etirazını bildirir, ictimaiyyatçılar bildirir, fertler bildirir, ümumiyyətlə qanun bildirir. Yani bu belə oldu bitti, əşi oldu bitti deyə keçmir. Buna her zaman etiraz. Mən her zaman Azərbaycan toplumunun bu kimi negatif hadiselere düz de artır. Mesela artmakta siz çok haklısınız ki artmakta devam ediyor bu hadiseler. Ama ne kadar artsa da mühim olan dikkatinizi bir meseleye cəlb etmek istedim. Mühim olan odur ki halkımız, cemiyetimiz bu negatif hallara verdiş eləmir. Alışkanlık yoktu. Alışkanlık. Bakın siz bir jurnalist olarak cəmiyyətin fikrini, sözünü deyən aktiv fəal bir vətəndaş olarak bu görün biz neçə dəqiqədir bu mövzuya söz sərf edirik və siz neçə dəfədir sualları təqribən təkrar edirsiniz. Demək bu sizi narahat edir, bu sizi qəzəbləndirir. Və bu qəzəb də təkcə sizin fikriniz deyil, çox geniş bir toplumun fikridir. Ona görə bu qəzəbin olması çox mühümdür. Xalqın, cemaatın pis şeylere verdiş eləməsi, o bak artık millet bitir, facia olur. Pis şeyler olacak, olup olacak. Ama insanlar ona verdiş eləməsin, insanlar ona etiraz eləsin, qınasın ve sözünü desin. Qanun da cəzalandırsın, qanun da boş bırakmasın. Mühim olan budur. Yenə ailə dəyərlərimizə sadiqlik məsələsinə qayıtmaq istəyirəm Mehriban xanım. Cari ilin 10 ayı ərzində olan məlumata görə 51.735 nikah bağlanıb, 14.281 boşanma halı qeydə alınıb. Bu əvvəlki illərlə müqayisədə həddindən artıq böyük rəqəmdir. 30% Bəli. deyirlər. Siz özünüz de Sovet dövründe yaşamış bir insansınız. Yaşınız bunu demeye esas verir. Yani evvelki illerle müqayisede bu boşanma halları çok değil mi? Ümumiyyətlə bu cür ailelerin dağılmasının karşısını almak için neler etmeliyik? Buna hükümetin öz yanaşması necə olmalıdır? Ailelerin sosial təminatı mı buna bir səbəbdir? Bu meselelerle bağlı fikirlərinizi xahiş edirəm. Bilirsiniz, bəzən insanlar, xüsusilə mənim dövrümün insanları Sovet dövrü ilə bağlı çox misallar gətirir, o dövrkü təcrübələrindən danışır. Bəziləri də bir nostalji kimi bir şeylər təəssüf ki, ifadə edirlər. Sovet dövründə bu belə idi, o öyle idi. Birincisi, Sovet dövrünün şuuru ilə son 30 ilin şuurunu müqayisə eləmək, ictimai şuurdan danışıram. Müqayisə eləmək kökündən yanlış bir şeydi. O vaxt biz dəmir pərdələr arasında yaşayan, qapalı bir dövlət idik, qapalı bir xalq idik və səsi dünyaya çatmayan, dünyanın tanımadığı, eşitmədiyi bir xalq idik, bir dövlət idik, dövlət də deyildik. Yəni bir vassal ölkə idik.
Bugün isə artıq başqa cürdür. Bugün Azərbaycan insana dünyaya açılıb. Azərbaycan qızları Amerikada, Avropada oxuyurlar, dünyanı görürlər. Azərbaycan vətəndaşım hər evin kimin qapısını döysəz, evdən bir adam xaricdədir. Bir adam hardasa çalışır, işləyir, dünyanı görür. Bu o göstəricilərdən bu göstəriciləri müqayisə eləmək kökündən yanlışdır. Əlbəttə sosioloji bir araşdırma olarsa, səbəblər göstərilərsə, biz də maraqlı oxuyarıq, çox maraqlı bir tədqiqat olar bu. Amma heç müqayisə olunmasın. Məsələn, təsəvvür edin ki, Sovet dövründə, bilmirəm, bəlkə siz gənclər bilmirsiniz, Sovet dövründə boşanma ilə bağlı bir yasaqlar var idi. Məsələn, məmurlar, xüsusilə bu partiya işində olan, bilirsiniz ki, yuxarı təbəqə, məmurlar hamısı komünist olmalıydı, komünist partiyasının üzvü olmalıydı və onlara bir evlənmə, boşanma yasağı var idi. İki şərt üzdü, iki şərt olarsa boşanma olardı. Onun bir şərti ondan ibarət idi ki, gərək həyat yoldaşı dəli olsun, bu xüsusilə kişilərə aid idi. Həyat yoldaşın dəli olsun, həkimdən kağızı olsun ki, bu ruhi xəstədir və mən onu boşuyuram. İkinci səbəb də o göstərilə bilərdi ki, övladımız olmur və mən onu boşuyuram. Bu iki səbəb altında boşanma ola bilərdi və bunun da müddəti var idi yalnız 8 ildən sonra. Yalnız 8 il evlilikdən sonra sənin övladın olmursa boşana bilərdi. İndi belə bir problem yoxdur. Nə yaxşı ki, yoxdur. Amma çox... boşanmalar artır, Mehriban xanım. Bu yaxşı təhlil aslında. Boşanmalar artır. Bu əlbəttə... Heç xoş bir hadisə deyil, heç də yaxşı hadisə deyil. Amma birinci yasaqlar ortadan götürülüb, ikinci şuur dəyişib. Məsələn, 50 il əvvəl insanlar, gənclər, 50 il əvvəlki dövrün gəncliyi, bu bütün dünyada belədir, istər Türkiyəsində, istər İranında, istər Avropasında, qani olduğu həyat şərtləri ilə, ailə həyatı, ailə tərcihləri ilə bugün qani olmur. Bugün istəklər böyüyüb, əlbəttə bu, bəlkə də bu yanlışdır. Mən bunun yanlış yaxud doğru olduğu haqqında bir fikrim yoxdur. Bəlkə də bu yanlışdır. İstəklər, ehtiyaclar, iddialar, arzular böyüyüb və təbii ki, bu gəlir çıxır boşanmalarının sayının artmasına. Müxtəlif səbəblər var, çox səbəblər var, çox maraqlı mövzudur. Gərək elmi araşdırma, elmi institutlar bu məsələnin üzərində işləsinlər, gərək səbəbləri ortaya qoysunlar. Sözsüz ki, böyük səbəblər də sosial səbəblərdir. Az təminatlı ailələr, ondan sonra maaşların kiçik olması, işsizliyin ölkədə böyük olması, çox-çox səbəblər. Qadın uşaq pullarının verilməməsi, dövlətin, ailənin, qadının və ailənin dünyaya gələn körpəsinin arxasında bir baba kimi dayanmaması, bunlar hamısı ciddi şərtlərdir, çox ciddi şərtlərdir. Ona görə boşanmaların sayı artır və mən düşünürəm ki, hələ bir müddətdə arta gedəcək. Yəni, belə düşünsək, 14 mindən çox bu qeyd olunan boşanma hal varsa, burada da hər hansı ailədə bir iki uşaq varsa, bunların biri valideynsiz böyüyür. Ya atanın yanında adətən uşaqlar qalır, ya ananın. Bunlar da cəmiyyət üçün psixoloji olaraq zədərli uşaqların böyüməsi deməkdir. Bunun özü də bir narahatçılıq yaradır ki, cəmiyyətdə sabah tam ailədə yetişməmiş uşaqlar meydana gəlir, uşaqlar böyüyür. Bilirsiniz, sizin bu sualınızı düşünə-düşünə mənim yadıma bir şey düşür. Biz məktəbdə oxuyanda, mən məktəbli olanda, təsəvvür edin, bu 70-ci illərin söhbətidir. O vaxt bizim sinifdə 3 uşağın atası yox idi. Təsəvvür edin, 30 nəfərlik bir sinifdə cəmi 3 nəfərin atası yox idi. Onun ikisinin atası ölmüşdü. Bunu da cəmiyyət çox normal və çox qayğı ilə və şəfqətlə yaxınlaşırdı məktəbdə, sinif arkadaşlarda, hər kəsdə. Sadəcə bircə nəfərin, bir oğlan oxuyurdu, onun atası ilə anası boşanmışdı. Bu bizə çox belə heyrətamiz gəlirdi. Çox, onun da təsəvvür edin, atası o vaxtlar prokurorluqda işləyirdi, prokuror idi, anası da həkim idi, nəsə. Boşanmışdılar, belə bir hadisə baş vermişdi və biz bilirdik ki, hər bazar günü həmin oğlan
Atasının evinə gedir, atasının ailəsinə gedir. Yəni, indi ilə deyil, indi yəqin biz siniflərdə, məktəblərdə bu araşdırmanı aparsaq, görərik ki, bu daha çoxdur. Yenə də deyirəm, o dövrlə bu dövr müqayisə oluna bilməz. O dövrdə bir şərt var idi, bir qadağalar var idi, bir nə bilim, hələ əski ənənələrini tərk etməyən bir cəmiyyət var idi. Məsələn, bir qadının boşanmış olması çox utanc verici bir şey idi. Ata, ana utanırdı, qardaşlar, atalar, boşanmaq istəyən qızla nə qədər boşanmaq istəyən qadınlar var idi. Amma onların nə gedəcək yeri var idi, nə ailə arxalarında dururdu. Ondan sonra təsəvvürünüzə gətirin ki, heç bir köməkləri yox idi. Bir də qınaq var idi, qohum əqrəbə, atalar, qardaşlar, analar hətta dayanır, bunun qarşısında dayanırdı, deyirdi ki, cəmaat bizə nə deyər? Bir də bir şey var idi, bir şuur var idi ki, getdin, gəlin duvağı ilə getdiyin evdən bir də kəfənlə çıxa bilərsən. Bütün dünyada bu şuur var idi, bütün xalqlarda bu şuur var idi. Bugün yoxdur o şuur. Bugün deyirlər ki, insanlar, məsələn, cavan adamlar, istər kişi olsun, istər qadın, deyir ki, mən bir dəfə gəlmişəm həyata, niyə mən zülüm yaşamalıyam ki? Niyə mən günümü qara eləməliyəm? Və eyni zamanda ata-analar da artıq şuurları dəyişib. O deyir ki, mənim övladım, mən onu zülümlə böyütmüşəm, niyə orada ağlaya-ağlaya yaşamalıdır? Çıxsın, gəlsin evə. Və yaxud oğul anası deyir ki, mənim övladım niyə hər gün niyə davış avanın içində olmalıdır? Bir də bilirsiniz, bu düşüncə bizim mentalitetimizə də yad deyil. Təsəvvür edin, bir xalq deyimi var. Xalq deyimi. Bunu xalq deyib, bu xalqımızın fəlsəfəsidir. Gördün yarın yar deyil, tərgin qılmaq ağır deyil. Əgər bu adamla uyğun gəlmirsənsə və sən bu iki uşağı, üç uşağı və yaxud beş uşağı, bir uşağı bu evdə qalmaqal altında böyüdəcəksənsə, onun tək böyüməsi, atasız anası və yaxud anasız böyüməsi daha uyğundur. Təsəvvür edirsiniz, hər gün savaş olan evdə uşağın stresi, uşağın həyatı, övladın həyatı, böyüklər o stresi aşırıla bilir. Buradan dalaşırlar, oradan da oturub tık-tık-tık telefonları ilə oynayırlar. Amma özü istəyirəm, o atasız, anasız qalan uşaqların stresi də heç qavalı ailədə olan uşaqlardan fərqlənmir mənə görə. Buna da haqlısız, amma mənə görə hər gün ana-ata evdə qavğa eləyirsə, bu daha ağır bir şeydir. Hər gün ana-atanın dalaşmağı bilirsiniz nə deməkdir? Uşağın bağrı çatdırır. Doğrudur, mən razıyam sizdən. Bilmirəm, siz onu görmüşsünüz yoxsa görməmişsiniz. Mən görmüşəm. Mən hər kəsin həyatında, oxuduğum yazılarda, öz rast gəldiyim hadisələrdə görmüşəm. Müəyyən məqamlarda təbii ki görmüşəm. Və hamımızın evində bir qalmaqal olub. Təbii. O hamımızın evində bir savaş olub, bir dəyişmə söz-söhbət olub, hamımızın evində olub. Və o evdə olan o anda o uşağın halını gözünüzün qabağına gətirin. Valideynlərin gözü qızanda uşağı görmürlər. Bir-birinə sözü atırlar, deyinirlər, dalaşırlar. Hətta bir-birinlə əl savaşına amma çıxırlar. Amma çox ciddi səhv edirlər. Amma təbii səhv edirlər. Amma o uşağın halı. O uşaq titriyir, ölür, mənən ölür, daxili ölür, boyu balaca qalır, inkişafı zəif qalır, zəkası zədələnir. Kompleks olur. Bəli, bəli, bəli. Ona görə də düşünürəm ki, ailələrin dağılması çox pis hadisədir. Kaş ki, insanlar uzlaşalar və gülə-gülə yaşayamağı bacaralar. Amma gülə-gülə yaşaya bilmirsə, dalaşa-dalaşa, hər gün qavğa, hər gün mənim qonşularım var, təsəvvür edin. Hər gün, biz qonşuda, hər gün dalaşma səsi gəlir. Mümkün deyil, özü yaşamaq. Heyrət edirəm, ya bu evdə uşaq böyüməz, bu evdə artmaz, inkişaf eləməz. Və uşaq görün, nə qədər zərbə alar mənəvi və nə qədər agresiyası olar. O uşaq böyüyəndən sonra cəmiyyətə qarşı nə qədər agresiv olar. Ona görə də yenə mən bu fikrin, xalqımızın bu fəlsəfəsinin daşıyıcısıyam. Gördün yarın yar deyil, tərkin qılmaq ar deyil. Mehriban xanım, bayaq müsahibənin əvvəlində qeyd etdiniz ki, əvvəlki əsrlərə nisbətdə papaq düşüb, səhv etməmsə namus gedib, belə bir söz. Bu ay haray qeyrət əldən getdi. Qeyrət əldən getdi, belə bir söz dediniz, bəli. Bunu
Hansı məqamlara istinad edib bu sözləri deyirsiniz? İndi qeyrətin getdiyini nə ilə izah edərsiniz? Bilirsiniz, hər dövr üçün bir qeyrət anlayışı var. Sizə bir şey deyim. 1905-ci ildə Gəncə xanımları bir araya gəlib təşkilat qurmaq istəyirlər. Buna da Gəncədə Həsən bəy Ağayev, görkəmli cümhuriyyətçimiz, o təşəbbüs, təsisçilik, yəni bir o durur bu işin arxasında indiki dillə deyək. Və Gəncənin bütün qoçuları yığışırlar o yerdəki bu qadınlar, o otaqdakı bu da qadınlar iclas keçirib. Basırlar qapını və deyirlər ki, dağıdacaq uzad buranı. Ay haray qeyrət əldən getdi. Qadınlar təşkilat qurur. Bu bir. İkinci, ay haray qeyrət əldən getdi. 1913-cü ildə Xədicə xanım Ağayeva, Xədicə xanım Əlibəyli, Allah ona qəni-qəni rəhmət eləsin. Allah rəhmət eləsin. İşıq qazetinin, İşıq Qadın qazetinin təsisçisi və redaktoru. Təsisçilərindən biri, həyat yoldaşı. Şəkili deməli Mustafa bəy Əlibəyli xanımı ilə Xədicə xanımla bir yerdə təsis edir qəzet İşıq qəzeti və Xədicə xanım da onun redaktorudur. İlk dəfə qadın qəzeti çıxır Azərbaycanda. Mollalar məscidlərdən fitva verirlər. Ay haray qeyrət əldən getdi. Ona görə ki, əgər deyir, qadın qazet çıxardırsa, qazet redaktorluq edirsə, demək qiyamətdir. Demək, biz qırılacaq, cəhənnəmdə yanacaq. Harada kimin evində bu qazet varsa, o cəhənnəm oduna yanacaq. Qeyrət əldən getdi. Hətta Molla Nəsrəddin kimi o vaxtın mütərəqqi bir jurnalı belə o qazeti tənqid edir. Demək, hətta Molla Nəsrəddin kimi bir jurnal belə ələ salırlar qadınları. Belə şey tənqidi bir şey karikatura çap edirlər. Və Hacı Zeynalabdin kimi qadını və təhsili, marifi müdafiə edən bir mesenant onlara maliyyə yardım edə bilmir qorxusundan. Çünki toplum ayağa qalxıb ki, ay haray qeyrət əldən getdi. Təsəvvür edin. Bax, müxtəlif misallar gətirə bilərəm sizə. Hər dövrdə qeyrətin əldən getməyi hansı məqamları ifadə edir? Məsələn, Bakıda 1907-ci ildə Həmidə xanım Cavanşiri Qarabağdan dəvət edirlər ki, Həsən bəy, Əhməd bəy, Əhməd Ağoğlu ilə Hacı Zeynalabdin Tağıyev Həmidə xanımı dəvət edirlər Bakıda konfransa. Gəlsin, deməli, Qarabağdakı vəziyyət haqqında məruz eləsin. Qarabağda aclıq idi, bax, qıtlıq idi, vətəndaş müharibəsi var idi. Təsəvvür edin, Bakı qoçuları kəstirirlər ki, bir qadının kişilərin qarşısında iclasda üzü açıq, başı açıq çıxış eləməsi qiyamət əlamətidir. Ay haray qeyrət əldən getdi. Yəni, bu qeyrətin əldən getməyi müxtəlif məqamlarda müxtəlif ictimai şuuru ifadə edir. Ona görə də indi bizim bugün qeyrət əldən getdi dediyimiz şeyə 50 ildən sonra necə biz bugün gülürük. Aa, 17-ci, 16-cı ildə, 15-ci ildə Bakıda kabluklu ayaqqabı geyinən, topuqlu ayaqqabı geyinən qadınları qoçular küçədə saxlayıb ayaqqablarını ayağından çıxardırlar ki, qadın ayağına çarıq geyər, nəleyin geyər, bu kabluklu ayaqqabı nə deməkdir? Vay, haray qeyrət əldən getdi. Ona görə də o ictimai şuur, ictimai düşüncə, toplumun yanaşması, inan qeyrət əldən getdi məsələsi çox əlaqəlidir. Bugün qadınlarımızın davranışında bəzilərində müəyyən küçəyə çıxanda qüsurlar göstərir ki, çox açıq saçıq geyinirlər. Bu da bəzən xoşa gəlməz fikirlər oyadır insanlarda. Buna yanaşmanız necədir? Bu indiki dövr üçün də bu qeyrət əldən getdi sözünü bu məqamlara dair etmək olarmı? O ediləcək hər zaman. Bir də bilirsiniz, hər zaman hədlər deyə bir şey var. Hədləri bilmək gözəl bir şeydir. Həm geyimdə, həm oturuş-duruşda, həm danışıqda, danışığın həcmində. Çox şeydə, çox şeydə, davranışda, qonşu ilə davranışda, qohumla davranışda, ailə davranışda hədlər
Təbii ki, hər dövründə öz hədlər anlayışı var. O hədləri bilmək çox zəruridir. O hədlər o zaman bilinir ki, hədsizliklər olur. Hədsizliklər olmasa hədlər bilinməz, görünməz. Yəni, pis olmasa yaxşı da bilinməz, bəli, eyni vəziyyət. Bəli, təsəvvürünüzə gətirin, biri yağı çılpaq küçəyə çıxmasa, o həddini bilən insanlar görünməz və hədlərin dəyəri olmaz. Məsələn, bu geyim məsələsi təkcə qadına aid deyil ki, kişilərə də aid. Yenilə, tamamilə doğrusunuz. Bəli, bəli. Elə yeri gəlmişkən, bəzi kişilər var ki, siz elə məqamında qeyd etdiniz, saçlarına çox cürbəcür Azərbaycan dəyərlərinə uyğun olmayan formada lentlə bağlayırlar, yaxud uzadırlar, yaxud cürbəcür belə sırğa filan taxanlar var. Baxın, bu vəziyyətlə bağlı sizin fikirləriniz necədir? Eşitmək maraqlı olardı Meyvan xanım. Sırğa məsələsindən başlayım. Siz buyurun. Sırğa taxan indi dünyada da çoxdur, bizim ölkəmizdə də çoxdur kişilər. Siz onlara desəniz ki, niyə sırğa taxırsan, o deyir, Nəsiminin də sırğası var idi. Ondan sonra bizim padişahların, eski dövrdə padişahların da qulağında sırğa var idi. Birisi dəb qəribə bir şey idi. Bir dəb gəlir dünyaya, toplumu kapsayır, hər kəs ona uyur və bir də görürsünüz ki, o dəb keçir, artıq heç kim sırğa taxmır. Kişilər üçün bir anlayış var ki, kişinin qulağında sırğa olmaz, saçı boyalı olmaz, barmağında üzüyü olmaz, sinəsində nə bilim sinəbəndi olmaz, belə-belə bu formalaşır və sonra bu yavaş-yavaş dağılmağa başlayanda artıq hədlərin pozulması kimi baxılır buna. Ona görə də biz mənim düşüncəmə görə sadəcə belə qiymətləndirə bilərik. Şu, toplumun bugünkü şuuruna görə, toplumun bugünkü anlayışına görə, toplumun bugün, məsələn, biz belə bir şey var ki, Azərbaycan dəyərlərinə uyğun deyil, deyirsiniz. Tutaq ki, məsələn, bu birinci hadisədə söhbət elədik, Azərbaycan dəyərlərinə uyğun deyil. Bu həmin o ata-qız münasibəti haykırıdır, rüsvayçılıqdır. Sizcə bu Amerika dəyərlərinə uyğundur, Amerika xalqının, İngiliz xalqının dəyərlərinə uyğundur, təbii Rusiya ki, bütün xalqının, dəyərlərə Rus uyğun xalqının əslində. Dəyərlərinə uyğundur və yaxud elə dünyanın hər yeri, heç bir xalqın dəyərlərinə uyğundur. Məsələn, eşcinsəllik heç bir xalqın dəyərlərinə uyğun deyil. İngilisin dəyərlərinə uyğun deyil. Amma dünyada bir çox ölkədə ona dəstək olub, onlara imkan yaradırlar, dövlətlər, bəli, qanunlar qəbul edirlər. Bəli, ona görə bağlı. Də hansısa görünməz əl həmin qüvvələri, o cür düşünən, o cür daşıyıcıları hakimiyyətlərə gətirir. Hakimiyyətlərə gətirir və onlar da bu işə böyük dəstək verirlər. Amma o sıravi vətəndaş var, böyük toplum, İngilisi, Fransızı, Almanı. Onlar heç biri bunu qəbul eləmir. Toplumun 1%-nin qəbul elədiyi bir şey o demək deyil ki, bunu bütün xalq qəbul eləyir. Qətiyyən, ona qalsa həmin 1% Azərbaycanda da var, Rusiyada da var, İngiltərədə də var, Almaniyada var. Amma böyük faiz dünya əhalisi xalqından asılı olmayaraq bütün bu hədsizliklərin əleyhinədir. Yəni, ona görə də bir daha qeyd eləmək istəyirəm o geyim məsələsinə qayıdaq ki, yəni, dediniz, Azərbaycan dəyərlərinə uyğun olmayaraq sırğa filan, beş məkan. Yəni, bu dövrə görə belədir. Dövrə görə bu qəbul olunmur. Bir də dediyim kimi, qeyd elədiyim kimi, hədsizliklər var. Hədlər var və hədsizlər var. O hədlər həm də bilirsiniz nə hansı. Bir də hədlərin həm hədsizlik tərəfi var, həm də bu biri tərəfi var axı, aşırı. Aşırı. O da çirkin görünür. Aşırı olan hər şey də çirkin görünür. Doğru. Bəs nəyə görə deyilir? Quranda bir neçə dəfə, 5-6 dəfə bəlkə təkrar olunur ki, hədləri gözləyin. Hədləri gözləyin. O 8-ci əsrin, 15-ci əsrin hədləri başqadır. Bugünkü 21-ci əsrin hədləri başqadır. 21-ci əsrin özünün də hədləri var. O hədləri görün. Hədsizliklər var. Dediyim kimi, o hədsizliklər var və o hədsizliklər hədləri, dəyərləri, ölçüləri bir daha göstərir. Və eyni zamanda o hədlərin o biri tərəfi var. Çox qatı, çox kuyu, çox məqbul olmayan bir şeylər. Mervan xanım, bayaq ötəri olaraq pis davranışlardan söz açdınız. Bugün Azərbaycan cəmiyyətində
ən çox narahat edici məqam, pis davranış deyərdim ki, gəncliyin narkomaniya bəlasıdır. Bilirsiniz ki, gündəlik mətbuatda izləsəniz, nə qədər insanın hər gün bu məsələ ilə bağlı narkotik istifadə etdiyi üçün cinayətə cəlb olunduğu, alıb satdıqları üçün məsuliyyətə cəlb olunduqları barədə məlumatlar gedir. Gün ərzində bəlkə bir 10-15 adamın, baxırsan ki, il ərzində tonlarla narkotik vasitələrin dövriyyəsindən söhbət gedir. Bu bəladan biz necə qurtulmalıyıq ki, bu gəncliyimiz bu bəlaya düşər olub çox ağır durumlara düşməsinlər? Bilirsiniz, ilk növbədə düşüncəmə görə dövlət proqramı olmalıdır. Dövlət maraqlı olmalıdır ki, onun ərazisi narkotrafik olmaz. Amma belə dövlət yoxdur dünyada. Yox kimidir. Yəni, dövlət bu məsələdə maraqlıdır ki, narkotrafik kimi Azərbaycandan istifadə olunur. Narkotrafikin qarşısını alacaq bir dövlət mən görmürəm. Təsəvvürün, Əfqanistandan daşınan, İrandan daşınan, Azərbaycandan, Gürcüstandan, nə bilim, Ermənistandan, Ukraynadan, Rusiyadan keçən, Avropaya qədər gedən, Türkiyədən axan bir trafik var. Bu trafik necə axar? Tonlarla, bax, indicə bir söz dediniz, tonlarla dövriyə var. Tonlarla dövriyədən bir şəxs, ən çox da tutulurlar, məsələn, Astaradan filan kəs, Cəlilabaddan filan kəs, sərhəddən əbrimdən. Astaradan filan kəs, Cəlilabaddan filan kəs tonla narkotik gətirə bilər bu ölkəyə. Gətirər cibində biraz bir neçə qram gətirər də. Bu nə olur, necə olur? Bu ton necə axır sizcə? Ton bir nəfərin deyil, səhv etmirəmsə, 10 ay ərzində 2 tondan çox dövriyədən söhbət gedir. O 2 tonda az bir şey deyil. Bir şeyin ki, qramı pulla ölçülür, qramı. O az bir şey deyil və o yüksək məmurların himayəsi olmadan heç bir ölkədən keçə bilməz. Bilməz, bir mənalı ola bilməz. Hər bir ölkədə istisnasız, hər bir ölkədə. Bu qara işləri himayə edən yüksək qurum var, qruplar var, fərdlər var. Mən bilmirəm onların əli son həddə hansı ətəyə dirənir. Əlbəttə, hər birimizin bu barədə bir düşüncəmiz və anlayışımız var. Amma əlimizdə dəlil yoxdur və biz dəlilsiz danışa bilmirik. Zənnlərimizi söylüyürük. Və bizim zənnlərimiz, bizim müşahidələrimiz deyir ki, məsələn, xatırlayırsınız, Azərbaycan-Gürcüstan gömrüyündən 3 ton narkotik tutulmuşdu. 3 ton narkotik ora qədər, o sınıq körpüyə qədər sizcə necə gələ bilər? Maşınında bir 500 kilo alma gətirəni polis saxlayır yolda. Elədir. Ona görə də, hörmətli Şamil bəy, İlk növbədə dövlətin marağı olmalıdır. Dövlət bu işi dayandırmalıdır. Dövlət buradan mənafə güdməməlidir. Və yaxud dövlətin məmurları buradan mənafə güdməməlidir. Vicdan. İşi də vicdana buraxmaq olmaz. İnsan vicdanına işi buraxmaq olmaz. Çox dəmir qanun, gerçəkdən işləyən qanunlar olmalıdır. Narkotrafik məsələsində bütün dünya ölkələrində, demək olar ki, bütün dünya ölkələrində bu dəmir qanunlar yoxdur. Həmişə bir balaca yol var, bir açıq qapı var. Amma hökumət mübarizə aparır deyir bu məsələdə. Bəli, bütün hökumətlər eyni zamanda mübarizə aparır. Mən ona da inanıram, onun səmmiyyətinə də inanıram. Eyni zamanda bütün hökumətlər mübarizə aparır. Bu tərəfdən qapı açıqdır, o qapını qapatmaq mümkün deyil. Mümkün görünmür hələ, indiyə qədər mümkün olmayıb. Çünki 100 illərdir bu daşınır. Amma mübarizə də var. Lakin bu necə ola bilər? İstənilən nəticə əldə ola bilərmi? Gəncliyin həyatı zəhərlənir. Bir də ən çox işsizlik olan ölkələrdə, ən çox bu işlə mübarizə aparacaq qüvvələrin əli ilə bu yayılır. O qüvvələr ki, o təsisatlar ki, bu işin qarşısında durmalıdırlar. Onlar nə edirlər? Tonlar Azərbaycan bu Bakıdan sınıq körpüyə 500 kilometrdir. O biri sərhədlərdən də bu tərəfə 300-400 kilometr. Bu 1000 metr aşağı yuxarı, 1000 metrlik trafiklə tonlar daşınır və yerlərdə 3 qram, 5 qram söhbəti ilə mübarizə aparılır. Çətin məsələdir. Və
Ama ben size bir şey diyeyim ki dünyanın problemidir. Bütün dünyanın en ciddi problemlerinden biridir. Demokrasi nece bütün dünyanın ciddi problemidir. Ekoloji dünyanın ciddi problemlerinden biridir. İstilleşme dünyanın ciddi. En zamanda narkotika dünyanın belki birinci onluğa düşen, hatta birinci beşliğe düşen problemlerinden biridir. Merhaba hanım, bir meseleye de dikkatinizi çekmek isterdim. Bilirsiniz ki öten ay yazısı Çingiz Abdullayev'in bir fikri Azerbaycan istimaiyetinde gündem oldu ki, hemen fikirde o qeyd edildi ki, birinci Qarabağ müharibəsi olmayıb. Səhv etmirəmsə, siz de sosial şəbəkə hesabınızda buna karşı bir etiraz səsinizi uzatmışsınız. Bakın, Azerbaycan cəmiyyətində narkomaniya kimi bəla var, boşanma kimi büyük problemler var. Yani çok sayılı cəmiyyətin problemleri var. Ziyalılar daha çok bu problemlerle uğraşmak, yazdığı eserlerde bu problemlerden insanları tərk etmək deyək, bir maariflendirme yolu seçməkdənsə bu cür fikirlerle niye gündeme gelirler maraqlıdır. Bilirsiniz, mənə elə gəlir ki, Çingiz Abdullayev biraz hakimiyyətə yaranmaq istədi və özünü batırdı. Bu heç, bu başqa məsələ. Amma məsələ ondadır ki, 88-ci ildə Milli Azadlıq Hərəkatı başlayanda, ki biz o günlərin, o tarixin şahidiyik, o böyük tarixin, o şərəfli tarixin şahidləriyik və Azərbaycanda bu şahid təbəqə hələ sağdır. Və eyni zamanda araşdırma istəyənlər üçün mətbuat da var. Demək olar ki, istisna ədəbiyyat xadimləri, ədiblər, qələm adamları çox istisna olaraq o hərəkatın içində oldular. Çox az sayılı oldular o hərəkatın içində. Eləcə də akademisyenler falanlar çok az sayıda oldular ve bu da çok tabiydi. Halkın nezdinde bir 10% iştirak eləsə yeterlidir ki o vaxt 10%'dan çok iştirak elədi. Ama bu Yazıçılar Birliği deyilən, Yazıçılar İttifakı deyilən ve esasen hükümete bağlı, Rusya'ya bağlı təbəqə, müəyyən kismi tabii ki Rusya'ya bağlıydı. Onlar bu proseste iştirak eləmirdilər. Hatta Rusya'ya bağlı olmayan təbəqələr de bilirsiniz bir ülkede bir Sovet şuuru var idi, bir KGB şuuru var idi. Onlar korkurdular, bilirdiler, düşünürdüler ki o meydanda toplaşanların hamısının axırına çıkacak bu hükümet. Korku var idi. İnsanlar her biri o adamların 37. ili yaşamışlar. Her birinin atası, anası, əmisi, dayısı, babası sürgün olmuş, öldürülmüş, küçelerde itkin düşmüş insanlar idi. Ve bu bir genetik korkuydu. Siz təsəvvür edin, mən sizə bir hadisə danışım. 89-cu il, 88-ci il, yəni 88-də deyim də, mən bu televiziyada işləyirdim. Bu, o vaxtlar belə bir, indi də var, o bir avtobus yığışırlar, gedirdilər tutaq ki, Lənkərana ekskursiyaya. Mən belə bir qrupla getmişdim Lənkərana. Deməli orada axşam oteldə oturmuşuq hamımız, otelin foyesində bir 5-10 adam, nə bilim bizim rəhbərimiz planımız. O sürücü də bizə aparan avtobus da onun sürücüsü də bizlə oturub və söhbət edir. O bir hadisə danışdı, gördüyü hadisə ki, necə orada Rus sərhəddi var idi da bilirsiniz. Ben. 100 kilometr sərhəddə məsafəyə heç kim gedə bilməzdi. O bir hadisə danışdı və mən o hekayen, onu sonra hekayə şəklində yazdı, saldım və yazdım. O vaxt 89-cu ildə çap olundu. Təsəvvür edin, televiziyada işləyirdim. Televiziyanın ən görkəmli yazıçıları, jurnalistləri, Firidun Ağayev vardı, bizim ustadımız, Ələkbər müəllim var idi, Ələkbər Abbasov, çox görkəmli jurnalist, bunlar çox böyük insanlar idi, böyük qələm adamları idi. Onların ikisi də gəldi, mən də gənc bir uşaq redaksiyasında, uşaqlar üçün proqram redaksiyasında işləyən bir gənc redaktor idim. Ələkbər müəllim jurnal əlində gəldi, gözləri dolmuş halda və mənə belə bir şey dedi. Bu mənim gənc uşaqlığımdır, sən bunu hardan bilirdin ki yazmışsan? Və başqa bir şey deyə bilmədi, çıxdı otaqdan. Və Ələkbər müəllimin bizim otağa gəlməsi özü bir hadisə idi və mənə o sözləri deməsi bir hadisə idi. Sonra Firidun müəllim. Firidun müəllim bilirsiniz gəldi nə dedi? O da o vaxtın görkəmli yazıçısı idi, bizim hamımızın ustadımız idi.
Dedi ki, mən o sərhəddə, özdə Lənkəranlıydı o, amma Bakı qeydiyyatındaydı. O sərhəddə deyir, o yerdə, sərhəd də deyil, sərhəddən arada olan yerdə, o Rus 20 yaşında soldatı tərəfindən saxlanmışam dəfələrlə. Yazıçılar İttifaqının vəsiqəsini göstərmişəm. Lit Fondun, Ədəbiyyat Fondunun vəsiqəsini göstərmişəm, deyib olmaz. Ondan sonra SSRİ Yazıçılar İttifaqının vəsiqəsini göstərmişəm, deyib olmaz. SSRİ Lit Fondunun, ki bunlar böyük dövlət qurumlarıydı, deyib olmaz. Amma dedi, mən bu yazını yaza bilməmişəm, bunu yazmağa cəsarətim olmayıb. Deməli, sonra mən bu hadisəni Əbülfəz Elçi bəyə danışdım. Dedim ki, mənə hamı o hekayədən sonra dedi ki, sən çox cəsarətli yazmışsan onu. Amma mən bir cəsarət görmürdüm, mən eşitdiyimi yazmışdım. Sadəcə onu biraz bədii formaya da, qələmimin gücü verdiyi qədər bir gözəl şəklə salmağa çalışmışdım. Bəy dedi ki, hər 30-40 ildən bir gözünün odu alınmamış nəsil yetişir. Onların gözünün odu, inqilabı da o nəsillər eləyir. Həm dövlətdə, toplumda, həm ədəbiyyatda, həm elmdə gözünün odunu alınmamış. İndi bu, həmin dövrdə 88-ci ildə olan ədiblər, görkəmli ədiblər, içi Çingiz Abdullayev qarşıq, Tüzdobax o cavan idi. Bunlar gözlərinin odu alınmış nəsil olduğu üçün onlar azadlıq meydanına girmədilər və milli azadlıq hərəkatını anlamadılar. Bugün də hətta müasir yazıçılar, mənim bu barədə də xüsusi fikirlərim var və bu barədə elə fikirləşirəm ki, bir yazılar yazın, bəlkə də bir gün sizlə söhbət edəyərik. Azərbaycan yazıçısı Azərbaycanda baş verən milli azadlıq hərəkatını və onun doğurduğu ikinci müstəqilliyi demək olar ki, anlamır. Tək-tək istisnalar. Nə böyük hadisə olduğunu anlamır. Dövlətin içində cümhuriyyətin bərpasını anlamır. O milli azadlıq hərəkatını dərk eləmir. Çingiz Abdullayev həmin o dərk eləməyən milli azadlıq hərəkatına şübhəbi ilə baxan, onu KQB-nin yaratdığını hesab eləyən, əlbəttə hərəkatın içində KQB də olacaq, hər şey də olacaq. Onu anlamayan təbəqəyə aiddir. Birinci Qarabağ müharibəsi isə milli azadlıq hərəkatının tərkib hissəsidir. Milli azadlıq hərəkatını danan təbəqə birinci Qarabağ müharibəsini necə qəbul edə bilər? Şuuru da qəbul eləməz, qəlb qəbul eləməz, qələmi də qəbul eləməz. Çingizi danışdıran bunlardır. Bu inkar, bu dərk etməmə, bu gözünün odu alınmışlıq. Amma indi o ikinci Qarabağ müharibəsini 44 günü bildi, gördü. Birinci Qarabağ müharibəsində 30 min şəhid var idi. Var, hələ rəsmi. O qədər qaçqın var. Siz təsəvvür edin, ordumuz, o ordumuz ki, ayağında ayaqqabı yox idi, Vietnam kayla vuruşurdu. Mən televiziyada o reportajların, o görüntülərinin şahidiyəm. O ordumuz ki, əskəri əlində şüşə, benzinlə tankın üstünə gedirdi. O ordumuz ki, misilsiz qəhrəmanlıq göstərib, qəhrəmanlıqlar göstərib hesabsız. O, Xan kəndinin 12 kilometrliyində idi, ora çatmışdı. Çingiz bunu inkar edir. Və o, təkcə o deyil, o təbə, o gözünün odunu alınmış, o sovet şuuru daşıyan, o şuuru bugünə qədər gətirən insanlar bunu inkar edir. Və bugün də o danışır, o həm də sözündə nəyə biraz oynadır? Bugün o qəhrəmanlıq müharibə var, çünki başında sərkərdə var. Mənim düşüncəmə görə o bugünü də o qəhrəmanlıqlar baxımından deyil, sadəcə öz ticari maraqlarına görə. Maraqları var hamısının, evladım filan yerdə, nəvəm filan yerdə, evim filan yerdə, yerim rahat olsun, prezident tədbirlərinə dəvət olun, kreslonun bu başında olun, masanın o başında olun, filan kəsin masasında oturum. Maraq bundan ibarətdir. Ticari maraqlar, şəxsi maraqlar. Ona görə də mən o təbəqənin nə milli azadlıq hərəkatını anlamasını, nə birinci Qarabağ müharibəsini dərk etməsini, ürəyinin yalğısı ilə görməsini normal hesab edirəm. Bunlar gözlərinin odu alınmış bir təbəqədir. Çox sağ olun, Mehriban xanım. Təşəkkür edirəm dəyərli müsahibəsinə. Mən də sizə təşəkkür edirəm və tamaşaçılarıma da bir daha təşəkkürlərimi və hörmətlərimi bildirirəm. Vallahi.